Naxçıvanda 20 yanvar faciəsinin 31-ci il dönümü yad edilib. Ali Məclisin sədri Vasif Talıbov Naxçıvan şəhərindəki Şəhidlər xiyabanında ana abidəsinin önünə əkril qoyub. Şəhidlərin xatirəsinə ehtiramını bildirib. Ali Məclisin sədri şəhid məzarlarını və 1918-20-ci illərdə erməni daşnaqları ilə mübarizədə Naxçıvanın köməyinə gələn Türk ordusunun şəhid əskərlərinin xatirəsinə ucaldılan abidəni ziyarət edib. Naxçıvan Muxtar Respublikasının rəsmi qurumlarının, müəssisə və təşkilatlarının ali məktəblərin, hərbi hissələrin nümayəndələri də şəhidlərin xatirəsinə ehtiramla yad ediblər.